Salam, hər vaxtınız xeyir. ANN TV Nazirə Sual rubrikasını davam etdirir. Rubrikamızın bu dəfəki qonağı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Nadir Əzməmmədovdur. Nadir müəllim, xoş gördük. Sağ olun. Əvvəllər sizə öz təşəkkürümü bildirirəm ki, bizim təklifimizi qəbul etdiniz. Çox sağ olun. Sağ olun. ANN TV-nin Nazirə Sual rubrikasının məqsədi ondan ibarətdir ki, vətəndaşların Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə olan suallarını toplayıb Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəsmisi tərəfindən cavablandırılmasıdır. İlk olaraq sərnişinlərə bu sualını vermək istəyərdim. Bu sual çünki bizə çox ünvanlanıb. Bildirirlər ki, dəmir yollarında biletlərin qiyməti bahadır. Bunların ucuzlaşmasının ehtimalı varmı? Siz dəmir yolu tarifləri müəyyənləşdirmir. Bunu Tarif Şurası tərəfindən müəyyənləşdirilir. Biz də satışı Tarif Şurasının təsdiq etdiyi tariflər əsasında həyata keçiririk. Bu, yerli istiqamətdə hərəkət edən qatarlara aiddir. Ancaq beynəlxalq istiqamətdə hərəkət edən qatarları Rusiya dəmir yolları tərəfindən müəyyənləşir. Bu da dəyişən tarif əsasında bilet satışı həyata keçirilir. Yəni, günlər var ki, bilet orada baha olur, günlər var ki, orada ucuz olur. Yəni, ümumi bir tarif edilir il boyu ki, o günlərdən asılı olaraq tariflərdə dəyişmə ola bilər. Mart ayında əlbəttə bu beynəlxalq istiqamətdə hərəkət edən qatarlarda bir bahalaşma qeydə alınmışdı. O da ondan əmələ gəlirdi ki, bilirsiniz, dəmir yolunda hesablaşma Şveysar frankı ilə həyata keçirilir. Ancaq Rusiyada dollara olan nisbətə görə biraz bahalaşmışdı. Əlbəttə, Azərbaycan Dəmir Yolu Qapalı Səhmdar Cəmiyyətinin rəhbərliyi, Rusiya Dəmir Yollarının rəhbərliyi ilə danışıqlar aparıldı. Tariflər indirildi. Yəni, hal-hazırda biz indirilmiş tariflərlə işləyirik. Sərnişinlər bildirirlər ki, sürət qatarları olmağına baxmayaraq, bu qatarlarda sürət həddi aşağıdır. Ümumiyyətlə, sürət qatarlarında sürət həddinin artırılma ehtimalı var mı? Əlbəttə var. Bilirsiniz, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti dövlət proqramı çərçivəsində dəmir yollarında Bakıdan Böyük Kəsikə qədər olan 500 kilometrdə əsaslı dəmir işləri həyata keçirilir. Artıq birinci etap başa çatıb, 307 kilometr ümumilikdə 400 kilometr əsaslı dəmir olunub. Hal-hazırda ikinci etapın danışıqları gedir, 600 kilometrdə əsaslı dəmir işləri həyata keçirilməlidir. Yaxın gələcəkdə biz bu işlərdə həyata keçiriləcəyik. Sürətin qaldırılması ilk növbədə yolun saz vəziyyətdə olmasından asılıdır. Ona görə də dəmir yolu dövlət proqramı çərçivəsində bu işləri həyata keçirilir. Biz hal-hazırda sabit cərəyanı işləyirik, dəyişən cərəyanı keçirik. Ona görə də Bakıdan Böyük Kəsikə olan bu 500 kilometr məsafədə həm yollarda əsaslı təmir işləri keçir, həm elektrik təchizatı yenilənir, həm rabitə siqnalizası yenilənir. Əlbəttə, bu işlər tamamlıqdan sonra biz 50 ədəd lokomotivin alınması həyata keçiririk. Artıq danışıqlar gedir. 2018-ci ilə qədər bu lokomotivlər Azərbaycana gətiriləcək. Tam işlər qutardıqdan sonra biz tamaşaçılar onu düzgün gedirik ki, yollarda sürət azdır. Bu işlər başa çatdıqdan sonra əlbəttə biz yolda sürəti qaldıracaq. Hal-hazırda sərnişin qatarların ümumi deyilə, saatda 100 kilometr hesab olunur. Bəzi yerlərdə əlbəttə sürət məhdudiyyətləri var. Yəni, fərqli sürətlə gedir. Gələcəkdə 140 qaldırmaq fikrimiz var. Sərnişinin biri belə bir sual bizə ünvanlayıb ki, niyə internet səhifəsində Bakı-Tiblisi qatarlarına bilet satışında internet səhifəsində göstərilir ki, bu 21 manat 20 qəpikdir. Amma kassaya yaxın, biletin üzərində yazılıb ki, 29 manat 45 qəpik. Bu səbəb nədən ibarətdir? Yox, orada belədir ki, 21 onun bazı qiymətidir. Orada əlavə pasdir gəlir və digər ödənişlər var. O fərq ondan ibarətdir. Orada ancaq biletin sırf qiymətidir. Əlavə orada ki, pullar gəlir, onu qeyd olunmur. O sərnişin onu düzgün edir, ancaq sərnişin əmin ola bilər ki, o düzgün qiymətə satılır. Orada artıq qiymət yoxdur. Növbət sualından ibarətdir ki, bildirirlər ki, bilet kassalarında bilet almaq üçün yaxınlaşdıqda onlardan əlavə pul istəyirlər, 1-5 manat dəyər arasında. Səbəbini soruşduqda isə deyirlər ki, əgər yoxundursa, verməyə bilərsən. Ümumiyyətlə, bu pulların yığılması qanunidirmi və qanunlu deyilsə, bu pullar niyə yığılır?
Bilirsiniz, bu belə suallara biz əvvəllər daha çox rast gəlirdik. Son vaxtlarda əlbəttə bu suallar az verilir bizə. İndi ola bilsin ki, sizə müraciət ediblər, əlbəttə bu suala bir cavab verməliyik. Birinci sərnişin bizdə bilet alarkən ümumiyyətlə o biletin qiymətini soruşub həmin dəyəri verməlidir. Var, yoxdur, o başqa söhbətdir. Bizdə online sisteminin bilet satışı keçirilir. Post terminalların nəqsin ödənişlən sərnişin bunu verə bilər kart vasitəsilə, bir də nəqdi ödənişdir. O sərnişinlə kassa arasında olan o ki, bir-birinə razılaşmalıdır deyimlə, bir başa düşmək o nədir, münasibət qurmaqdır. O qeyri-rəsmi bir işdir. Əlbəttə, belə bir şikayət olarsa, bizim qaynar xəttimiz var, 1822, bu nömrəyə zəng edib həmin şikayəti deyə bilərlər. Və həmin, görək tarixi günün saatı qeyd olunsun ki, biz onu müəyyənləşdirək ki, hansı kassir sərnişində bunu tələb edib. Əlbəttə, belə hallar olub, əlbəttə ölçü götürülüb, kassirlər işdən azad edilir. Qatardan çox tez-tez istifadə edən sərnişinlərdən biri bizə belə bir sualını bağlayıb ki, niyə qatar daxili qaydalara tam əməl olunmur? Bunlardan biri belə misal gətirib ki, yataq dəstləri səhv etməyəmsə yarım saat və mənzil başına bir saat qalmış yığılmalı olduğu halda bələdçilər bunu 2 və ya 3 saat qalmış yığırlar. Öz etirazımıza bir bildirdikdə isə həmin bələdçilər bizə daha da kobud davranırlar. Və bir də ki, növbəti sual ondan ibarətdir ki, bildirir ki, bələdçilərin bir-birlərinin arasındakı diyaloq çox etik qaydalara uyğun deyil. Ona ölçü götürülə bilir. Qeyd etdim ki, biz həmişə kütləvi formasında qeyd edirik ki, əgər hər hansı bir sərnişin narazılığı varsa bizim qaynar xəttə müraciət edib, biz də bu tədbirləri görək. İndi iki bələdçinin arasında hansısa söhbət olub, biz onu görməmişik. Onu da indi taxsalandır da bilmərik. O ki, qaldı ki, o... Yəni, hadisə yerindən zəng edə bilərlər də, olduqları vaxt. Olduq vaxtı gələndən sonra da deyə bilirlər onu. Elə ki, qayıtdı, gəldi. Bəli. Deyir ki, mən Bakı bölgəsi ilə gedirdim. Belə bir hadisə qeydə alındı filan vaxtı. Biz o dəqiqə müəyyənləşdirik ki, həmin müddətdə kim, hansı bələdçi işləyib. Əlbəttə tədbirlər görülür. Etik normalar, əxlaq normaları hər bir şəxs rəayət etməlidir. O bələdçinin təlimatında var ki, sərnişin bu nəqliyyat növündən istifadə edirsə, əlbəttə bələdçi onun qulluğunda mütləq dayanmalıdır. Yəni ki, nə mənada dayanmalıdır? Bütün qayda qanunları rəayət etməlidir. Çünki orada təmizlənmə işləri həyata keçirilir. Əlbəttə sərnişinlə ola bilər ki, deyir, mən buna təmizləm, o deyir, yox təmizləmə. Belə diyaloqa yarana bilər. Ancaq ümumilikdə onların təlimatında var ki, sərnişinlə xoş bir rəftar eləmək lazımdır. Nəqliyyat növündən müxtəlif millətlər də istifadə edir. Biz çalışırıq ki, dil bilən, artıq son vaxtlarda dil bilən bələdçiləri işə götürək. Onlar da kurslar da keçirlər, ingilis dilində, rus dilində kurslar keçirlər ki, yəni sərnişinlə bələdçi arasında bir ünsiyyət qurulmuş olsun. Bu da ondan əsas odur ki, bələdçilər danışa bilsinlər. İlk növbədə insanlar danışmaqla ünsiyyət qura bilirlər, fikirlərini deyə bilirlər. Yəni belə bir şey qeydə alınıbsa, desələr biz tədbir görə bilərik. Sərnişinlərin növbəti sualı bundan ibarətdir ki, Bakı-Qars dəmir yol xətti nə vaxtdan işləməyə başlayacaq? Bilirsiniz, hal-hazırda Bakı-Tbilisi-Qars dəmir yolunda işlər yekunlaşma üzrədir. Artıq qeyd olunmuşdur, biz 2015-ci il əvvəl axırında bu işlər tamamlanacaq. 2016-cı ildə Stadler kampaniyasını biz müqavilə bağlamışıq, 30 vaqonun alınması istiqamətində artıq bu işlər reallaşır. 2016-cı ilin axırına qədər bu vaqonlar Azərbaycana gətiriləcək. Bilirsiniz, Bakı-Tbilisi-Qars dəmir yolu açıldığı müddətdə ilk növbədə yük qatarları hərəkət edir, sonra sərnişin qatarları. 2016-cı ildə sərnişinlər bu qatarlardan istifadə edib gedə biləcəklər. Məmnun, bildiyiniz kimi dünyanın əksər ölkələrində iki mərtəbəli vaqonlardan istifadə olunur. Ümumiyyətlə, Azərbaycana iki mərtəbəli vaqonların gətirilməsi planlaşdırılmalı. Yəni, planlaşdırılırsa bu nə vaxta təsadüf edəcək? Qeyd etdim ki, Stadler kampaniyasından biz artıq müqavilə bağlamışıq. 30 vaqonun alınmasını qeyd etdim. Bundan əlavə isə iki mərtəbəli
biz elektrik qatarları artıq almışıq, danışıqlar gedib, ikisi artıq Bakıdadır. Bilirsiniz ki, hal-hazırda Bakı-Sumqayıt arasında olan yolda əsaslı təmir işləri həyata keçirilir. Bu işlər də yekunlaşmaq üzrədir. Bilirsiniz, Bakı sərnişin vağzalı yenidən qurulur, platformalar yerdən qurulur, Bakı sərnişin stansiyasında tunellər yenidən bərpa olunur. Çünki sərnişin, Bakı sərnişin vağzalında düşdükdə birbaşa tunel vasitəsilə 28 may metrosuna çıxacaq və oradan istədiyi istiqamət hərəkət edə biləcək. Artıq bu işlər reallaşmaq üzrədir. Yaxın vaxtda biz indi çalışırıq ki, yeni dərs ilinin başlanması ərəfəsində bu qatar Bakı-Sumqayıt arasında işləsin. Çox gözəl qatardır. 919 sərnişin tutumu var. 369 oturacaq yeri var. Bunun 84-ü biznes sinifinə aiddir. Wi-Fi sistemi var. Çox işıqlı, gözəl bir vaqondur. Sərnişin biznes vaqonlarda kofe sifariş edə bilər, çay sifariş edə bilər. Yəni, bu yaxın gələcəkdə sərnişinlər bunu görəcək. Bakı-Sumqayıt arasında bu qatarlar 40 dəqiqə qət etmədi. Fərman, növbəti sonu sualından ibarətdir ki, yay fəsli olduğundan sərnişinlər qatarlarda havanın çox isti və bürk olmağından şikayətlənirlər və bildirirlər ki, əgər həmin qatarlarda kondisioner varsa, niyə işləmir, bunun işləməməyin səbəbi nədir? Bilirsiniz, yay fəslində bu kondisioner sistemin işləməsi əsas bir məsələdir ki, bu işə çox diqqət verirlər sərnişin daşıdığı departamenti. Elə vaqonlar var ki, o texniki tərəfdən bu mümkün deyil. Yəni, Sovetlər Birliyindən qalan vaqonlarımız ki var, orada bunu qurmaq mümkün deyil. Hansı ki, qatarlarda texniki imkan varsa, onlar qurulur. Əlbəttə, belə vaqonlar var ki, onların kondisiyon sistemi yoxdur. Onlar da tədricən hissə-hissə artıq onlar istisnal müddətdən başa vurublar, artıq onlar silinirlər. Bilirsiniz, 90 qədər vaqon əsas təmir edib Rusiyada, Ukraynada artıq gəlib. Yenə də biz təmirə göndəririk. Bu, yaxın gələcəkdə tamamilə o yararsız vaqonlar vardı, o artıq silinəcək. Ümumiyyətlə, Azərbaycan Dəmir Yolu, Qapalı Səhmdar Cəmiyyəti həm sərnişin parkının yenilənməsi, həm də yük parkının yenilənməsi istiqamətində işlər aparır. Nadir bəy, çox sağ olun. Təşəkkür edirəm ümumiyyətlərə. Sağ olun.